Beyləqan Suvarma Sistemləri İdarəsi hər il olduğu kimi bu ildə suvarma mövsümünə ciddi hazırlaşıb. Bunun nəticəsi olaraq rayon ərazisində əkilən kənd təsərrüfatı bitkilərinin suvarılmasında problem yaşanmayıb. Cari ildə 400 kilometr suvarma kanalı lildən təmizlənib. Paylayıcı kanalların 1100 metr hissəsinin beton üzlüyə alınması, 3,7 kilometr nov kanalın tikintisi planlaşdırılıb ki, bununla da suvarma zamanı su itkisinin qarşısını almaq olacaq. İdarənin balansında olan torpaq məcralı kanallarda isə plana uyğun olaraq bu ilin əvvəlindən itibarən lildən təmizlənmə işləri davam edir. Hazırda uzunluğu 45 kilometr, xidmət sahəsi 16 min hektara yaxın olan Xanqızı kanalında da bu işlər davam edir. Rayon ərazisində suvarma işlərini həyata keçirmək üçün idarənin balansında 1298,61 kilometr uzunluğunda suvarma kanalı var, mövcuddur ki, bunun da 1297,3 kilometr hissəsi açıq, 1,58 kilometr hissəsi isə qapalı suvarma şəbəkəsidir. Açıq suvarma şəbəkəsindən 133,4 kilometr hissəsi beton üzlüyə alınmış, 149,8 hissəsi nov kanal, 1014,61 kilometr hissəsi isə torpaq məcralı kanaldır. Beyləqan Suvarma Sistemləri İdarəsi 2023-cü ilin suvarma mövsümünə hazırlıq məqsədi ilə balansında olan nasos stansiyaların subartezyan quyuların sağlığını da nəzarətdə saxlayıb və suvarmaya start verilən gündən tam işlək vəziyyətdədirlər. Belə ki, nasos stansiyalarda o cümlədən subartezyan quyularının dərinlik nasoslarında təmir işləri aparılaraq istifadəyə tam hazır vəziyyətə gətirilib. Bundan başqa kanallar üzərində yerləşən hidrotexniki qurğular da təmir olunub. Beyləqan Suvarma Sistemləri İdarəsi torpaq sahələrinin şoranlaşmasının qarşısının alınması, qrund sularının axıdılması üçün 1330 kilometrdən uzun olan kollektor drenaj şəbəkəsinə də xidmət edir ki, həmin kollektor drenaj sistemi vaxtında lildən təmizlənir. Rayon ərazisində öz axımı ilə suvarılması mümkün olmayan 3329 hektar sahənin suvarılması üçün idarənin balansında 7 ədəd elektrik nasos stansiyası mövcuddur. Hal-hazırda yanında durduğumuz Türlər Nasos Stansiyası Türlər kəndi ərazisində 850 hektara xidmət edir. Elektrik mühərrikinin gücü 55 kilovat, nasosun məhsuldarlığı isə 550 litr saniyədir. Elektrik mühərriki və nasos aqregatı istismar müddətini başa vurduğu üçün o yenisi ilə əvəz olunmuş, hal-hazırda istifadəyə verilmişdir. Rayon ərazisində qrund sularını idarə eləmək üçün 1333,2 kilometr uzunluğunda kollektor drenaj şəbəkəsi mövcuddur ki, bunun da 50 kilometr hissəsi cari ildə təmir olunmuşdur. Qeyd edək ki, Beyləqan Suvarma Sistemləri İdarəsi iki mənbədən su götürməklə rayon ərazisində 51.356 hektar sahəni suvarma suyu ilə təmin edir.